Bugündən Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonunda rəsmi qeydiyyatda olan əhali icbari tibbi sığortanın xidmətlər zərfinə daxil olan 2550 sayda tibbi xidmətdən istifadə edəcək. Bununla da aprelin 1-dən icbari tibbi sığorta bütün ölkə əhalisini əhatə edəcək. Xidmətlər zərfinə ilkin səhiyyə xidməti, təcili və təxirə salınmaz tibbi yardım xidməti, ixtisaslaşdırılmış ambulator yardım xidməti, laboratoriya, fizioterapiya, invaziv radiologiya və stasionar tibbi xidmətlər daxildir. Vətəndaşlara xidmətlər zərfi çərçivəsində tibbi xidmətlər təbib tabiliyində olan tibb müəssisələrində, həmin tibb müəssisələrində xidmətin göstərilməsi mümkün olmadıqda isə müqaviləli tibb müəssisələrində göndəriş əsasında göstərilir. Vətəndaşlar xidmətlər zərfindən yararlanmaq üçün səhhətində yaranan narahatlıqla bağlı təcili və təxirə salınmaz tibbi yardım istisna olmaqla ilk növbədə ailə həkiminə müraciət etməlidir. Bunun üçün vətəndaşlar ilkin səhiyyə xidməti göstərən dövlət tibb müəssisəsinə müraciət edərək ailə həkimi seçməlidir. Ailə həkimliyi institutunun formalaşması, ixtisaslaşmış həkimlərin ailə həkimlərindən fərqlənməsi və stasionar xidmətin sərhədlərinin müəyyənləşdirilməsi artıq aparılmışdır. Bu da vətəndaşda həqiqətən də əl çatan operativ tibbi xidmət üçün vacib amillərdən biridir. Ailə həkimi vətəndaşı müayinə və müalicə etdikdən sonra ixtisaslı tibbi yardıma ehtiyac olarsa, ixtisaslı həkimə göndəriş verir. Göndəriş əsasında tibb müəssisəsinə müraciət edərkən şəxsiyyət vəsiqəsi qeydiyyatçıya təqdim edilməlidir. Bakıda yaşayan, lakin rayon qeydiyyatında olan şəxslərin də müraciətləri qəbul olunacaq. Əlbəttə ki, burada müştərək maliyyələşmə ilə bağlı bir neçə məqamlar vardır ki, 2022-ci ilə qədər hələ ki müştərək maliyyələşmə ləğv edilmişdir. Lakin 2022-ci ildən etibarən müştərək maliyyələşmə mexanizmi həyata keçiriləcəkdir. Çünki bilirsiniz, pandemiya dövrüdür. Ölkəmizdə bəzi xəstəxanların COVID-19 virusu ilə bağlı mübarizədə xəstəxanlar bağlanmışdır. O istiqamətdə vətəndaşların hər hansı bir əziyyət çəkməməsi üçün, çətinliyə düşməməsi üçün bütün vətəndaşlar xəstəxanlara rahatlıqla müraciət edə biləcəklər. Azər İsmayılovun sözlərinə görə icbari tibbi sığorta sisteminin tətbiqi ilə bağlı tibb müəssisələrində təkmilləşdirmə işləri aparılır. Dünyanın inkişaf etmiş ölkələrinin səhiyyə sistemlərində tətbiq edilən təcili yardım xidməti artıq icbari tibbi sığorta sistemində çalışan xəstəxanalarda tətbiq edilməkdədir. Belə ki, həm kadr potensialının güclənməsi, həm maddi texniki bazanın gücləndirilməsi, qəbul şöbəsinin bazasında yaradılan yeni 24 saat fəaliyyət göstərən təcili yardım xidməti sözün əsl mənasında vətəndaşlara əl çatan, operativ və keyfiyyətli tibbi yardımın göstərilməsinə zəmin yaratmıştır. Qeyd edək ki, bütün vətəndaşlar üçün dövlət büdcəsinin vəsaiti hesabına icbari tibbi sığorta haqqı ödənilir. Həmçinin dövlət və neft sektorunda çalışan işə götürən və işçilər, qeyri-dövlət və qeyri-neft sektorunda çalışan işə götürən və işçilər, mülki hüquqi xarakterli müqavilələr əsasında işləri, xidmətləri yerinə yetirən fiziki şəxslər və sahibkarlıq fəaliyyəti ilə məşğul olan fiziki şəxslərdən 2021-ci il 1 yanvar tarixindən etibarən icbari tibbi sığorta haqqı toplanır.